Azərbaycanın əhəmiyyəti getdikcə artır. Mən yalnız bir dəhlizi deyil, bir neçə dəhlizi, avtomobil, dəmir yol dəhlizləri, eləcə də qaz dəhlizlərini nəzərdə tuturam. Dünən günortadan sonra dostum Prezident İlham Əliyev ilə müzakirələr apardıq. Mən inanıram ki, Serbiyada böyük qaz elektrik stansiyasının tikintisi ilə bağlı danışıqlar prosesində hər iki ölkə maraqlı tərəfə çevriləcək. Bu bizim üçün çox vacib qaz dəhlizidir. Mərkəzi Asiya ölkələri arasında olan orta dəhliz də bizim üçün çox əhəmiyyət kəsb edir. Azərbaycanda gördüyüm inkişaf məni heyran etdi. Sizin ölkənizdə gördüyünüz işlər heyrətamizdir. Biz Azərbaycanla daha sıx əməkdaşlıq etmək və birgə işlər görmək üçün daha çox ortaq sahələr tapmaq istərdik.